Вот так вот мы встречаем, сука, русский мир. Украина ve Rusya arasında başlanan müharibə davam edir. Ukrayna ordusu tərəfindən Xarkovda Rus hərbçiləri və texnikaları məhv edilib. Qeyd edək ki, Belarus ərazisindən hücuma keçən Rus ordusu ciddi itkilər verib. Sum vilayətində onların 100-ə yaxın texnikası məhv edilib. Вот так вот мы встречаем, сука, русский мир. Итак, будет с каждым... Сюда глаза завязать ему! Итак, будет с каждым, кто придет на нашу харьковскую землю. Вот ваши Russian, буквы Z-ки. Вот так вот вы будете каждый.